Deməli, Birləşmiş Ştatlar milli maraqlarının müdafiəsi üçün Rusiyaya qarşı hərəkət etməyə məcburdur. Biraz öncə qeyd etdiyim kimi, ABŞ-ın dövlət katibi Antony Blinken Rusiyanın xarici işlər naziri Sergey Lavrovla görüşü zamanı belə deyib. Əgər Rusiya bizə, şəriklərimizə və ya müttəfiqlərimizə qarşı təcavüzkarlıq etsə, cavab verəcəyik. Eskalasiya münaqişəyə nail olmaq üçün yox, maraqlarımızı qorumaq üçün deyə dövlət katibi bildirib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden sözü ilə işi ilə Amerika tərəfinin Rusiyanın hərəkətlərinə cavab verməyə hazırlığını nümayiş etdirib. Rusiya Xarici İşlər Nazirliyinin başçısı da öz növbəsində Amerikalı həmkarını rəsmi Moskvanın Vaşinqtonla səmimi və qarşılıqlı hörmətə əsaslanan dialoga hazır olduğunu əmin edib. Onun sözlərinə görə Rusiya və Amerika Birləşmiş Ştatları hər iki ölkənin maraqlarına cavab verən sahələrdə, xüsusən də strateji sabitlik sferasında əməkdaşlıq etməlidirlər.